Füzuli zaman sigara maçında her çeteliydik. Bu hamsı denize batalyonudu. Hamsı sancarlarda görüşen kardeşlerdim. Ramhamınızı, dertlerinizi göre. Şiddetli döyüş zamanı İgid Azərbaycan əskəri xalqımıza salam göndərir. Onlara verdiyi dəstəyə görə isə öz təşəkkürünü bildirir. Əskərimiz onu da qeyd edir ki, hal-hazırda şiddətli döyüşdə olan Gəncə batalyonundan İgid döyüşçülərdir. Füzuli Cabran istiqamətində hərəkət edirik. Bunun hamısı Gəncə batalyonudur. Hamısı səncərlərdə döyüşən qardaşlardır. Ramhamınızı, dəstəklərinizi görək.